Məsələn, hətta Xumeyn duasında o alimlərimiz niyə Xumeyn duasına və ya bu təvəssül duasına çox önəm verir? Çünki orada elə kəlmələr var ki, ağla sığmayan məkanda şəxs özün necə aparmalıdır, necə davranmalıdır? Məsələn, bizim zihnimizdə belə formalaşır ki, nəhuzulillah, Allah heç bir mümin müsəlmana cəhənnəm qismət eləməsin. Cəhənnəmə düşdü, çalış ki, belə deyək, əzabdan qorunmaq üçün nə bacarırsan elə. Məsələn, yalan danış, mən eləməmişəm. Və yaxud qaçmaq mümkündürsə qaç, gizlənmək mümkündürsə gizlən. Amma Həzrət Əlinin o cəhənnəmə düşəcək şəxsin Allahla münacatı var. Yə cəhənnəmə deyək, Xumeyn duasında bu məqsədlə, yəni ki, bir nəfər otursun, Xumeyn duasının tərcüməsinə baxsın ki, cəhənnəmə düşən şəxsin cəhənnəmdə şikayət yox ki, mən niyə buraxmışam, hələ məni yaratmayıbın, bilirdim mən cəhənnəmə gedəcəm, niyə məni yaratmayıbın, etiraz, şikayət, orada da üsyan, bu heç yaxşı haldır. Amma Həzrət Əli Əsələmdir, ora düşən şəxsin özünün də Allahla danışır tərzi var. Bu danışıqda öyrənən insan Allahın rəhmətinə mümkündür ki, bir daha şamil olsun. Deməli, hər yerin özünə məxsus davranış tərzi, rəftar tərzi, əhkamı var. Qiyamət gününün də bu dünyanın fərqi olaraq davranış və rəftar tərzi var. Allah Taala Qurani Kərimdə Yasin surəsinin 65-ci ayəsində buyurur ki, bu, təbii ki, hamıya aid deyil. Bəzi insanların bu, belə deyəndə, əzabını gözləyir. Ağızlar möhürlənəcək. Ağızlar möhürlənəcək. Bu, hamıya aid deyil. Və tükəllim buna əydiyim. Əllər danışacaq. Təkəlləmən danışmaq deməkdir. Əyni yerincə əllər. Əllər danışacaq. Və əyaqlar şəhadət verəcək. Əl danışır, əyaq da danışır. Nə üçün, hansı mövzuda bir məhkəm o yəksibun? Nə kişilər ki, bu insan görmüşdür. Təbii ki, yaxşı işçinin ağız möhürlənməz. Yaxşı işə əl əyaq şəhadət verməz. Həmin bu şəhadət növü nə üçündür? İnsanın şər işləri üçün. Günahlar, yalanlar, qibətlər, zülümlər, filanlar, filanlar həmin bu şeylərdə imkan verilməyəcək dil açılsın. Əl və əyab deməyəcək insanın əleyhinə şəhadət verəcək. Deməli, Quran-ı Kərimdə belə bir həqiqət var ki, insanın əli və əyabı insanın əleyhinə şəhadət verirsə, lehinə də mümkündür neyləsin, şəhadət versin. Əgər məsələn, namaz qıldığı yer hədislərdə var, şəxsin namaz qıldığı yer qiyamət günü şəxsin xeyrinə deyəcək, şahidliyə deyəcək, deyəcək, bu tohid əhlidir, bu namaz əhlidir, bu xeyir əhlidir, bu cənnətə getməlidir, elə bir şəxsə yardımcı bir amil olacaq. Nə qədər şəxs çox yerdə namaz qıldısa, təbii ki, iflasla, riya olmasın, şərt şürütü ilə də birinin belə deyək, məkanını qəsb elə, orada başlayıb, ixlasla namaz qıl, belə olmur.
gələnlər vacib gəlib Əhl-i Beytin haqqında Quran-ı Kərimdə bir neçə kəlmə eşidib öz rayonlarına qayıdacaqlar. Həmin bu gəliş həm şəhərimizin həm əhalisinə də aiddir, həm rayondan gələnlərə. Məsafənin uzunluğu, qısalığı əhəmiyyət kəsb eləmir. Məsələ niyyətdədir. Əgər niyyət saxdırsa, kim çox addım atıbsa, onun addımının savabı qədərində əcrin alacaq. Təbii ki, uzaqdan gələn addım, yaxından gələn addımdan nədir? Əgər niyyət saf olsa, daha xeyirli olacaq. Ola bilsin, uzaq bir məkanına şəxs gəlib. Amma məqsədi nədir? Riyakarlıq və yaxud nəsə. Amma bir 10 metrədən, 20 metrədən, 1-2 məhəllə uzaqdan gəlir, amma niyyəti nədir? Bilmirəm, öyrənir. Allahın kəlməsini eşidir. Peyğəmbər və Əhl-i Beytinin sevgisini öyrənir. Niyyətlə, niyyət saf oldusa, uzaqdan gələn əcrinə heç kim çata bilməz. Deməli, qiyamət günü əlimiz, ayağımız, özümüz hamı bilirdən nə işlə məşğuldur. Gündə səhər açıldı, axşama qədər neyirik. Ən azından bu əlinə dayanan bir şey yoxdur. Ən azından ən zəif iman bu əlinə dayanan bizim xeyrimizə bir işi nədir? Yoxdur. Neyinəmsən ki, bu ayaq bu günləri desin, qiyamət günü bugün üçün şəhadət versin ki, filan günü məndən xeyir işlədir. Neyinəmsən bu əlinə qiyamət günü bu əl şahidliyi eləsin ki, bu məndən filan gün xeyir iş görür. Bu qulaqla xeyir iş görür, bu gözlə xeyir iş görür. Əksinə, əzalarımız, biz onları Allahın razılığında istifadə etmirik və etməməyimiz də ən azından etmirik. Xeyrimizə bir şahidliyi eləməyəcək və ən çox ondan da əzalarımızı Allaha qəzəbləndirən işlərdə sərf edirik və qiyamət günü də bu əzalar Quran ayəsi dediyi kimi və bəzi ayələrdə var hətta dəri. İnsan etiraz edəcək, limə şəhiddum əleyyə, mənim əksimə əleyhimə niyə şahid edirsiniz? Axı mən bu dünyada sizi geyindirirdim, təmizləyirdim, baxırdım, qayrımıza qalırdım, amma siz ahirətdə mənim əleyhimə şahiddir. Üzvlər cavab verəcək, əntəqən Allah, əllədi əntəqə kull şey, hər şeyi nitqə gətirən Allah bizi dinədi, nitqə gətirdi. Yəni, əlin əyrim danışması bu dünya hesabı ilə deyil. Öncə dedim, oranın danışıq tərzi, oranın şahidlik tərzi fərq edir. Yəni, dil açıq danışmadan gelmir. Ola bilsin, səs gəlsin, ola bilsin, nitqə Allah istədiyi kimi gələcək. Necə ayədə Allah Allah olunur ki, bizə, bizi nitqə, bizə nitq söyləməyə icazə verdi. O Allah ki, hər şeyi nitqin açıq. Deməli, Əhl-i Beyt məclislərində, Quran məclislərində iştirak edənlər, təbii ki, insanın əli də, əyağı da, qulağı da, gözü də, bütün bədəninin üzvləri də xeyir məqsədi ilə iştirak edərsə, qiyamət günü həmən bu gün üçün xeyir şahidliyi olacaq. Peyğəmbər və Əhl-i Beytinə salam olsun. Allahümme salli ala Muhammed və ali Muhammed. Keçmiş mövzumuzda bir qısa belə bir izaha ehtiyacımız var. Deməli, belə bir qanun qeyd elədi. Bizim gəlmiş kitablarımızdan Şeyx Sadıqın əmanəsində bir qayda çıxartdı. Kim Əhl-i Beytin fəryad səsini eşidər, kim Əhl-i Beytin yardım səsini eşidər və onun köməyinə yetişməyən İmam Hüseyn əleyhissalam buyurur ki, həmən şəxs şəksiz şübhəsiz namaz əhli də olsa, oruc əhli də olsa, həmən adam cəhənnəmə daxil olacaq. Deməli, kim bizim vahiyyəni, vahiyyəyən fəryad, nida eşidər, yəni bu səs ona yetişər, bir
yanında kalsa bile ne sana koşulurum ne o bir tarafa koşulurum. Bir yanında kalmam ve kömek eylememe özü de şəxsi cehennem onunla aparır. Əzizlerden biri sual verir ki, hemen bu qayda üçün mühüm bir qaydadır. Bu burada bütün müsəlmanlara adiyyatı var. Çünkü ben kısa araştırma aparmışam. Peygamber sahabesinden İmam Hüseyin Aleyhisselam'a en çok hesaplayan 20 nefer hesaplayan. 20 sahabe Peygamber sahabesinden İmam Hüseyin'in çintiyle vuruşur. 20 sahabe. Bazıları 14, 16, en çok hesaplayan 20 hesaplayan. En azı götür. 14 nefer. Ne kadar sahabe var? Binlerle. Bu binlerle sahabe Hüseyin Aleyhisselam'a onun nidasına, onun feryadına neyip ses verir. Ama yerde kalan, böyle diyelim, minlerle sahabe İmam Hüseyin Aleyhisselam'a yardımcı olmuyor. Ya haber yetişmeyin, ya haberi olup nasihat edin İmam Hüseyin'e ki gitme. Böyle şahslar olur. Ve eks Ubeydullah ibn Ziyad'ın Allah lanet. Allah lanet. Ve Ömer Sehni ve Yezid'in hoşluğunda o sahabeler ki İmam Hüseyin'e çevirildi. İmam Hüseyin'i kılın sana sahabeler de o. Şimdi sahip ne geldiler? Onun özünün araştırması var. Bir nefer olsa bile yetir ki hemen adam düzgün mövki seçilir. Böyle bir sual koyuyor diyor. Başka kitablarda, Ehl-i Beyt'in kitabı olmayan kitablarda hemen bu kayda var mı? Ki kim Ehl-i Beyt'in feryadını eşitir ve yardımcı olmuyor. Ve ister bir yana kala hemen adam cennet özünü görür. Böyle bir kayda başka kitablarda var mı? Ben. Demek ki Muhammed bin Ali el-Şevkani Ehl-i Sünnet'in fəqihlərindəndir, alimlərindəndir, mühəddisdir və belə deyək ki, bir neçə alim var ki, barmaq sayıb, şəksiz, şübhəsiz qəbul olunur. Bu Şövqani də o qəbildəndir. Həmən bu alimi heç kim rədd edəmir. Yazdığı kitablarla bütün belə deyək də mənsub olduğu məzhəbdə məqbuldur. O İmam Şövqani'nin Dərru Səhabə Fî Mənaqibül Qarabəti və Səhabə adında kitabı var. Hemen bu kitabda 294. səhifədə bir neçə mənbərdən hədis qeyd edir. Buyurur ki, Bələvi, İbn-i Səkən, Bağvaldi, İbn Mündə, İbn Əsakir, Tabarani, hemen bu şəxslər deməli, 1, 2, 3, 4, 5 və başqa kitablarda da var. Yani, Bidayə-ül Nihayə və təfsir kitablarında da, tarix kitablarında da bu gəlir. Nə hədisinə buyurur. Peyğəmbər buyurdu. Salavat çəkdim. Buyurur, İmam Şövqani buyurur. Bi isnadin ricalu zikat.
fəryadı eşitsə, ona neyləsin? Peyğəmbər əmr edib ki, ona kömək etsin. Minlərlə səhabədən neçə səhabə İmam Hüseynə kömək elədi? Ən çox 20. Deməli, Peyğəmbərin əmrinə itaat olunub, ya olunub? Deməli, Əhl-i Sünnə kitabında və Əhl-i Şiə kitabında mətni eyni olan Əmali Sədubda Şiə kitabında İmam Hüseyn deyir bu sözü, kim biz Əhl-i Beytin fəryadını eşidə və ona yardımcı olmaya xeyir tapmayacaq. Və Əhl-i Sünnə kitabında da Dərru Səhabə fi mənaqibil qalabəti və səhabə İmam-ı Şövqan orada da Peyğəmbərdən deyir etibarlı sənədlə ki, kim Hüseyni Kərbəlada gördü, ona kömək eləmək onun neydi? Şəriət vəzifəsidir. İndi bir şey qeyd edeyim. Bu hədisdə Kərbəladan sonra inşa olunmuyor. Yəni Kərbəla hadisəsindən sonra İmam Hüseynə yardım qəsdiylə hədis uydurulsun, elə şey yox. Peyğəmbər zamanı eşidilən kəlmədir. Peyğəmbərin kəlməsinə səhabələr nə eləmir? Var, asmır. Hüseyn Peyğəmbər əmrəbanı şey edilir. Kərbəla hadisəsinin haqlığı mənbəyə kimdədir? Hələ Peyğəmbərdədir. Peyğəmbər deyir ki, Hüseyni Kərbəlada görsə, öncədən deyir, o şəhid olacaq. Amma görənlə, eşidənlə, ona nə eləmək lazımdır? Peyğəmbər əmr edir. Peyğəmbər əmr edirsə, bu işdə Allahın razılığı var mı? Allah və Rəsulunun tərəfini niyə seçmir səncə? Deməli, Yezid və onun tərəfi Peyğəmbərin əmrindən çıxanlardır. Bu etibarlı hədisə əsasən. Ki, Peyğəmbər əmr edir Hüseynə yardımcı olun, amma Peyğəmbərin sözünə qulaq asan nədir? Yoxdur. Hətta gör, İslam dini nə qədər tənəzzülə uğrayıb ki, indi hala azadlıq yerində bəraət qazandırmaq üçün alimlər vaxtını ömrünü sərf edir ki, yox, Yezid müsəlman olub, müsəlmanı lənətləmək olmaz, müsəlman tövbə edib, Yezid tövbə edib, filan edib, bəs Peyğəmbərin əmrindən çıxmaq və İmam Hüseynin haqqında Hüseynin Kərbəlaya çıxması ilə şər artdı. Kişi Peyğəmbər deyir ki, Hüseynə Kərbəlada neyləmək lazımdır? Kök şər, hələ sənin kimlərin vasitəsi ilə artar da. Peyğəmbər bir kömək ilə sən Hüseyin Kərbəlaya çıxması ilə şər artdı. Bu nə sözdür? Peyğəmbərin sözü üstündən söz mü deyilər? Deməli, bu qayda ki, keçən dərsdə qeyd eləmişdir, o fəqət bizə əhl-i tərəfdarlarına aidiyyəti yoxdur. Bu, İslam dininin qaydasıdır ki, Peyğəmbər qoyur. Əhl-i beyt fəryada çağırılırsa, onun fəryadına səs verməyən dinimizdən deyil. Zamana imamı, zuhurunun təcil məsli ilə salavat çəkir. Thank you.
qazana, onların bu şeylərə ehtiyacı yoxdur. Fəryad eləyəcək, çağıracaq və imamın cavabı öldürüləcək. Nəfs-i zəkiyyə o şeylə öldürüləcək ki, otursaydı sakin Məkkə Mədinədə kim onu öldürəcək? Kəbə evinin divarının yaxınlığında 100 məhv. Bu şəxs nə olacaq öldürüləcək? Niyə? Çünki deyəcək ki, 12-ci imam zuhur eləyib, 12-ci imama tərəf hicrət eləyib. Əhl-i Beytin fəryadını kim eşədə cavab verməyə? İslam qanunudur ki, həmən o şəxs cənnət müjdəsi görməyəcək. Bu qaydanı təsbit etdikdən sonra gəlir mövzumuz. İmam Zeynəlabdin əleyhissalam Əhl-i Beytin və Kərbəlanın ta Kufədə, Şamda fəryad elədi. İmam Zeynəlabdin əleyhissalamın çıxışı belə deyək də müəllimin tələbələrə bilmədiyini öyrədilən deyil. O fəryaddır. İmam Zeynəlabdin əleyhissalamın neydi? Fəryadıdır. O fəryada necə Kərbəlada barmaq sayı cavab verildi? Şamda da barmaq sayı. Elə bir İmam Zeynəlabdin əleyhissalamın Yezidin sarayında oturan şəxslərə necə İmam Hüseyin əleyhissalam həmən bu şəxslərə Kərbəlada deyirdi mən filan kəsən, heç tükləri tərpənmədi. Eyni şey İmam Zeynəlabdin əleyhissalam da məscidin əmavidə çıxışında bir kütləvi şəkildə cəmaat fikrini dəyişsin, Əhl-i Beytə tərəf hicrət eləsinlər, olmadı. Barmaq sayı 1-2-3. Yəni Əhl-i Beyt fəryad elədi, amma onun fəryadına heç kim nə eləmədi, kömək eləmədi. Həmən bu peyğəmbərin hədisi ki, nəql elədi, İmam Hüseyində peyğəmbərin kəlməsini nəql elədi, Kərbəlada da deyildi, səs verən olmadı, Kufədə də deyildi, səs verən olmadı, Hüsnüm ibn Əli gəldi İraqa, İmam Hüseynin səsinə elan elədi fəryadını, səs verən olmadı. Xanım Zeynəb, Əhl-i Beytin evladıdır. İmam Hüseynin fəryadını elədi, səs verən olmadı. Həmçinin də İmam Zeynəb abdələrsən. Yaxşı səs verən yoxdursa, niyə bəs bu imamlar və imam evladları xütbələr, sözlər deyirlər? Hə, məqsəd budur ki, onların vəzifəsi budur. Dərman acıdır. Uşaq o acını içmək istəmir. Cahil o acını qəbul eləmək istəmir. Amma o acı dərmanı içsə, onun xeyrini niyəcək görəcək. İndi İmam Zeynəlabdin əleyhissalamın Kərbəladan sonra vəzifəsi. İmam Zeynəlabdin əleyhissalam atası İmam Hüseyin əleyhissalamdan sonra zamanənin imamını, Allahın yeryüzündə yeganə təmsilçisidir. Qədr gecəsində mələkələr nazil olacaqsa, İmam Zeynəlabdin əleyhissalamın hüzuruna nazil olacaq. Kərbəla hadisəsi bitdi. İmam Hüseyin əleyhissalam da onun ənsari şəhadətə yetirildi. Kərbəla bitdi mi? Belə bir sual var. Yəni, Kərbəla bitdi, yəni bu rəqib çıxmışdı meydana, rəqibin başı bədənindən ayrıldı. Kərbəla bitdi mi? İmam Zeynəlabdin əleyhissalamdan soruşaq. Görək, ağamız, imamımız nədir? Salavat zikredir mi? Bıçaq götürməyə, Qəssas surəsinin
Deməli, 7-ci ayədən 22-ci ayə gələr təfsirində hədis var. Filan kəsdən, filan kəsdən, filan kəsdən minhal ibn əmr, minhal adında bir şəxs İmam Zeynal Abidin əleyhissalama sual edir. Ləqiyə minhal ibn əmr Aliyyim Əl-Hüseyn ibn əmr. Deməli, İmam Hüseynin oğlu Əlini, yəni İmam Zeynal Abidin ilə minhal görüşür və sual edir. Və xalə qədər, keyfə əsbahdə yəbnə Rasulullah Kərbəladan sonra Mədinədə görüşür. Siz necəsiz? Vəziyyətiniz necədir? Qalə və yəkə əmə mənə ləkə əntələm keyfə əsbahna bir kəlmələri tərcümə edəm. İmam deyir ki, mən sənə izah edeyim, bildinə biz necədir ki? Kərbəladan sonra mən və mənim tərəfdarlarım və onların ailələri hansı vəziyyətdədir? Diqqət edin. Bu imamın kəlməsidir. İmam buyurur ki, əsbəhnə fi qovbina misir bəni İsrail fi alifə. Biz öz qovbimizin içində, yəni Məkkədə, Mədinədə necə ki bəni İsrail Firmonun nəzarəti altındaydı, o tərzdəyik. Bəni İsrail Ali Firmandan necə idi ki, İmam Qurandan ayə gətirir. Yüzəbbihunə əbnəənə kişilərimizi öldürürlər və yəstəhiyunə nisaənə qadınlarımızı diri saxlayırlar. Quran ayəsidir. Bəni İsrailin kişilərini öldürürdülər, qadınları isə saxlayırlar. Ümumda belə götürəndə Kərbəla hadisəsi və ondan sonra kişilər əsas nədir? Hədəf olur. Ardı. Vəsbəhə xeyrul bəliyyə deməli, əsbəhə xeyrul bəliyyə bə'də Muhammedin yül'ənə ələm mənabir. Peyğəmbərdən sonra fəzilət sahibi olan Həzrət-i Əli əleyhissalam minbərlərdə ona lənət oxunur. İndi ola bilsin bəziləri təəccüblənsin ki, belə şey var, səhabiyyə minbərdə, meçimdə, peyğəmbərlər meçimdə, filanında lənət oxuyurlar. Mənim internetdə bir araşdırma var, filan kəslərin Əhl-i Beytə məhəbbəti adı altında. Ona vaxt olsa bu araşdırmalara baxın. Dəlillərlə, sübutlarla ki, uzun müddət, yəni Ömərin də Əbdülhəzizə qədər Həzrət-i Əli əleyhissalamın mənbərlərdə lənət oxunması elə bir gündəlik müstəhəb əməllərdən biridir. Və bunu heç kim inkar edə bilməz. İslam dininin qara səhifələrindən də biri uzun müddətli Həzrət-i Əlinin lənətlənməsidir. Həmən bu mövzunu heç kim müzakirə eləmir, heç kimə də maraqlı deyil. Amma Yezidə lənət oxuyan kimi 10 dənə başqa var. Və niyə sən filan filan xəlifəyə lənət oxundu? Həzrət Əliyə 70 il, 80 il lənət oxunub. Bir dəfə danışmışsan, bir dəfə narahatlığı bildirmişsən mi ki, ən azından həmən adamlar düzələməyib və onlar kimdi Həzrət Əliyə 70 il lənət oxuyurlar? Maraqlı deyil, Həzrət Əliyə nə deyirlər desinlər, amma Yezidlə üç mülkü olmaz. Niyə? Çünki xəlifə. Və Həzrət Əli xəlifə döyür. Yəni Həzrət Əlinin xilafəti Yezidin xilafəti qədər qiyməti yoxdur. Həzrət Əli necə ilə müzakirə olsa olsa yeri yoxdur, amma Yezidə heç kim toxunmaz. Deməli, Əsbəhə əduvvuna yu'təl mal və şərəf bizim düşmənlərimizə qiymət verilir, amma bizlərə nə qiymət verilir. Bizi sevənlər təhqir olunur, bizi sevməyənlərə isə məqam verilir. Deməli, Əsbəhə əcəb tə'rifu lil ərəb haqqaha bi ənə Muhammed qanı min əsrə Allahumma salli ala Muhammed. Allah'a emanet olun.
دمر. وأصبح العرب تفتخر على العجم بأن محمد كان وأصبحنا أهل البيت لا يعرف لنا عرب. ما نبي مثل الوقت ما نبي مثل الوقت هكذا أصبحنا يا من هار أي من هار بز بجنجد بزم أطامزنا هام فحلي أما من İmam buyurur, mən əntə, sən kimsən? Qalə mənə bir hüveyzə, mən filan kəsəm. İndi burada bir nöqtə var, ona görə bu hədisin o hissəsini okudum. İmam Hüseyin aleyhissalam imamdır biz için, başqası için nədir? Məqamı nədir? Səhabədir. Peyğəmbər Həsən Hüseyin aleyhissalamın haqqında nə qədər hədis deyilir? Zahir kitablar kifayət qədər var ki, Həsən və Hüseyin cənnət cavanlarının neydi? Cənnət, cəhənnəm yox. Cənnət cavanlarının ağasıdır. Həsən və Hüseyin Peyğəmbərin bu dünyada reyhanıdır. Həsən və Hüseyin Peyğəmbərin ciyərinin
atasıdır. Həsən və Hüseyn Allahın nazil elədiyi Təthir ayəsində Peyğəmbər əbasının üstünə atdığı şəxsdir. Həsən və Hüseyn Allah Rəsulun deyir ki, Əhl-i Beytimdir, Əhl-i Beytdəndir. Həsən və Hüseyn Allahın başladığı şəxsdir. Həmin bu şəxsə deyir ki, səni cəhənnəm odu ilə deyilən müjdədir. İndi sual verir. Vəziyyət hansı həddə olub ki, İmam Hüseynə qarşı belə cürətdən hansı həddə olub? Bəni İsrail, Ali Firmanda olduğu kimi. Bəni İsrail Allaha iman gətirən tayfa olub. Amma Ali Firmansa Allaha iman gətirməyir. Belə deyil, sibtilər və qibtilər. Sibtilər müminlərdir, qibtilər imansızlardır. Necə qibti, sibtini nə vaxt istəyirsə əzirdi, öldürdü və haqq qibti iləndir, sibti iləndir, yəni Firon tərəfdarı iləndir, Musa tərəfdarı iləndir, buranda da ayə var. Musa aleyhissalam görür ki, bir qibti Fironun şiəsi, Musanın şiəsini neyir? Əzir. Kefi istədiyi var. Onun ixtiyarı yoxdur, əl qaldırsın və yaxud ibraz eləsin. Niyə? Çünki Bəni İsraildəndir. Vəziyyət bu həddə olub. İmam Hüseynə şəxs dişinin dibindən çıxanı deməyə hazır olub. Niyə? Çünki İmam Hüseynin kimliyini nə eləmişdilər? Aradan aparmışlar. Təbliğat ilə gedirdi ki, Hüseyn İslamın neyini düşmənidir. Cəhənnəmlə kimi müjdələyərdən? Quranda ayə var ki, bəşir bu zəhətdə deməli, cəhənnəm əhlini cənnət xodu ilə, əzabı ilə meyilə müjdələr. Bunu imanlı şəxs deyil, yəni imansız şəxs deyil. Bu sözü kim bilir? İmanlı şəxs deyərdə Allahın sözünə əməlində itaət eləməsin, səni cəhənnəm əzabı ilə, cəhənnəm odu ilə müjdələyir. Yəni, bu şəxs özün mümin sayır, İmam Hüseyni sənə sayır, xarici, yəni dindən çıxmış. İmanı zəif yox ha, xəvarici, dindən çıxıb Hüseyn. Kərbəlanın özündə də İmam Hüseyn əleyhissalama qarşı təbliğat gedib, yəni bu şəxs boş yerə durub bağırmayıb. Çünki başqaları da var, eşitməlidir. Və buna bənzər, deməli, İmam Hüseyn və onun ailəsinə qarşı, Peyğəmbərə qarşı, Həzrət Əliyə qarşı, Fatimə Zəhrəyə qarşı elə təbliğat aparıldı ki, Şam əhli eləyirdi ki, bir dəstə kafir tutublar, gəlin gedən kafirlərə baxırlar. Kafir necə olur? Çünki Şamda hamı eləyirdi ki, mümin bizim. Kafir necə olur? Hər əksin deyirdin, damına başladın, damına baxmağa ki, kafir necə olur? Qəribə, təəccüb. Bu əhl-i beytin durumu. İndi İmam Zeynəl Abidin əleyhissalamın vəzifəsi nədir? Tanıtmaq. Ki, biz kafir deyil. Görürüz vəziyyət, hansı həddə düşür ki, İmam deyir ki, biz kafir deyil. Biz imanı cəmaata tanıttıranlar bizik. Ay cəmaat, bizə görə cəhənnəm oduna getməyin. İman, tohid, Quran, Məkkə, Mədinə biz sizə səhv çatdırırlar. Yəni fəryad, nalə edir iman. Amma naləsinə cavab verən o. Salavat fikirləyə verir. Rical baxımından yanışanda bu xütbənin sənədi nədir? Yoxdur.
sənədlərdir. Bu xütbənin müəyyən hissəsi. Diqqət edin. Və həmin bu kəlmələrdə hətta başqa bir hədisdə qəmbər, qəmbər də nəql edir. Qəmbərdən soruşurlar ki, Əli ibn Əbi Talib kimdir? Eyni İmam Zeynəlabidin əleyhissalam kimi? Deyirəm də, vaxt lazımdır. İmam Zeynəlabidin əleyhissalam Həzrət-i Əliyə burada 70 sifət gətirir bu xütbədə. 70 vəsf, 70 fəzilət. Hər birinin də öz hədisi var, hər birinin də öz sənədi var. Amma bu toplum şəkildə bu xütbənin sənədi nədir? Yoxdur, dürsəldir. Və bu da xütbəyə heç bir zərər gətirmir. Çünki bu hissələri başqa hədis kitablarında deyilmək olar, tapmaq mümkündür. Misal olaraq, Şeyx Sədr-i Nəmali kitabı 21-ci səhifə, deməli, 7-ci məclis, 2-ci hədis. Deməli, Əsbəb ibn-i Nübatə nəql edir, Həzrət Əli Aleyhisselam Kufə minbərində gördü, buyurdu. Ənə seyyidi vasiyyin, vəsiyyilərin ağası mənə. Və seyyid və vasiyyi seyyidir mürsəlin, peyləmbərlərin ağasının vəsiyyisi mənə. Ənə imam-ı muslimi, müsəlmanların imamı mənə. Qaib-ı müttəqin, təqva əhlinin rəhbəri mənə. Vəli-i müminin, müminlərin vəlisi mənə. Zohu seyyidin nisa-ı aləmin mənə. Və aləmlərin xanımının həyat yoldaşı mənə. Ənə mütəxəttim-i biləyəkin, sağ barmağına üzüyü tapan mənə. Əl-muəffir, lil-cəbin, alnını torpağa sürtən mənə. Xalçıya yox. Para, torpağa sürtən mənə. Ənəl-vədi hacəftül hicrətəyin, iki hicrətəyən mənə. Bayəftül beyətəyin, iki beyətəyən mənə. Bədir və Hüneybar, uzun bir Həzrət Əlinin özünün haqqında Kufə cəmaatına mən kiməm? Sualına cavabı. Həmin bu dedikləri sənədlə, sənədsiz harada gəlir? Məktəb xəvarizmdə. Yenə deyirəm, mənə kifayət qədər vaxt verilsin və hüzurun hövsələsi olsun ki, maraqsız filan tarix kitabında filan səhvədə bax bu parça gəlir, filan hədis kitabında bu parça gəlir, filan alim bunu səhif sayır, filan alim zəif sayır, cəmaat yatır. Bu, bu cəmaatın deyil. Ona görə həmən bu tələb etmirəm, nə sizi narahat edirəm, nə də özüm. Salavat zikriyə edirəm. Həzrət Əlini və İmam Hüseyni Vaqiyyə yazılıb burada.
Yezid və onun babalarını təriflər. İmam Zeynəlabdin əleyhissalam yerdən səsini ucaqdı. Fəsahə bihi Hüseyn ibn Əli. Qavəyətə, vay olsun sənə, əyyuhəl xatib. Ey nitq söyləyən, Allahın, diqqət edin kəlməsində imamın, Allahın qəzəbini, Xalidin qəzəbini məxluğun razılığı ilə aldın. Yəni, məxluğu razı salmaq üçün Xalidi sən neynədir? Qəzəbləndirdi. Bu, özü bir mövzudur. Quranda və Peyğəmbər Əhl-Beytin kəlmələrindəki Xalidin qəzəbini məxluğun qəzəbi ilə necə qazanmaq olur. Yollar. İmam buyur ki, fəttəqəllərin xətətə minəllər, bir günən sənin yerin cəhəndən. Sümmə qalə ya Yezid, iqdəndir. İmam Zeynəlabdin əleyhissalam Yezidə deyir ki, mənə icazə verin, burada bir çox gözəl kəlmə var. Əs'adu hadihil əvad. Əvad, ud kəlməsinin cəhəndir. Ud, çubuq deməkdir. Bir taxta parçası. Həmən bu oturduğumun adı nədir? Mənbə. Adı beləndə həmən bu biləcəklərdən ibarət olan, məcidlərdə qoyulan, müradiyyətin, xütbə için, cümə xütbəsi, bayram xütbəsi, bu imam cəmatın çıxdığı bu vasitəyə deyilirlə mənbə. İmam Zeynəlabdin Yezidin qurduğu mənbərə mənbər demir. Taxta parçası. İcazə ver, çıxın o taxta parçasının üstünə. Niyə? Kim köməyə gəlmələr? Peyğəmbərə sahib olan bir yerdə o, sənsizlik yerdir. Bu bir, bu bir. Yəni, əgər ora çıxılırsa, ora kim çıxmalıdır? Peyğəmbər, Allah və Rəsulunu razı salmaq üçün ora çıxmalısa. Allah və Rəsulundan başqasını razı salmaq üçün yox. Allah və Rəsulundan danışmalısan, başqasından yox. Başqa mövzularla danışa bilərsən, amma Allah və Rəsulunun qəzəbinə getməməlidir. Əgər o minbər ki, orada Allah və Rəsulu yoxdur, o minbərdir ya çubuq, bir taxta parçasıdır. İmam Zeynəlabdin ona görə deyir ki, o çubuğa çıxmalar, mən istəyirəm o taxtanın üstünə çıxım. O xətibi sallaşalı, mən istəyirəm oracının bir-iki kəlmə danışım. Nə danışım? Bi kəlimatin lillahi ridan və lihabuləl calisin ədir və xəbar. Allahın razılığı var mənim o kəlmələrimdə və eşidənlər də faydalanacaq. Deməli, bu minbər, nə vaxt buna minbər deyilər? Lillahi ridan Vəlilcalisinə əcir və savab. Eşidənlər, dinləyicilər əcir və savab qazanacaqsın. Və o danışılan kəlmələrdə Allahın razılığı varsa, bu oturduğun vasitə adlanacaq nə? Mənbə. Amma bura çıxıb nağıl danışaq. Və yaxud bura çıxar özündən danışaq. Mən belə mən eləyəm, mən belə mən eləyəm. Mən yoxdur, mən, yəni elə bir məxluqam ki, ikinci bir mislim bərabərim yoxdur və halda ki, həmən adam heç minbərli, belə deyək, ey əhli, onunla üz-üzə otursa, o minbər əhli deyil. Ona ey əhli, özə görmüş adam icazə verməz ki, ay kişi, sən yaxşı olar ki, minbərin yanında otur, sənin yerin olur. Sən minbəri çubuq elə. Sənin çıxdığın minbər çubuqdur. Əgər minbərdirsə, lillahi ridan və linnasə əcir və savab. Bu İmam Zeynəlabdinin minbərə tərifidir. Minbərlə. Deməli, Yezid təbii ki, olmaz. Bu cəmaatın içində olduğuna görə bu söhbət cəmaat Yezidi sıxışdırır. Niyə? Fəqalu mən qədru mən yüksin muharrə. Bu muharrədən çıxmış
qısa izah mən və biz burada əsər kimi gətirmişsə, biz kimik qısa bir də geniş şəkildə İmam Zeynalabdin əleyhissalam deyir, izah edir. Və məqsədi var. İndi məqsədləri də bir-bir açıqlayacaq. Deməli, İmam buyurur, ey yöhənnas, ey insanlar, bu ütün nəsil? Altı bizə Allah-u Teala xüsusi nimət verir. Və fuddilnə bisəbəb və yetdi fəzilət verir. Bizə, bu tutub gətirmişsizə, əlimiz, qolumuz, zəncirli, qandalı, bizim altı nimətimiz və yetdi nimimiz var, fəzilətimiz. Və imamın məqsədi indi açıqlanmasın, diqqət edin. Uqtiyyəl ilm, Allah Taala tərəfindən bizə ilim verir, hilm verir, səmahə verir, fasahə verir, şücaə verir, sizin yox, müminlərin qəlbində bizi üçün Allah Taala nə qərar verir? Məhəbbət qərar verir. Şücaət, biz ərəblər arasında ən şücaətli tayfa Bəni Haşimdir. Bəni Haşimin içindən çıxan döyüşçülər ərəblərin heç bir tarixində elə bir döyüşçülər yoxdur. Əmr İbn Fuddil Amiri onun adı gələndə ərəbin pəhlivan döyüşçüləri yolun dəyişikliyi başqa bir səmtə gedir. Eşidəndə ki, Əmr İbn Fuddil Amiri filan yerdədir, o yerə heç kim nəyə bədər? Ya həyatından bezən insanlar, ya da ki, zəif insanlar ki, onun onlarla heç bir işi yoxdur. Bir güc sahibi, söz sahibi Əmr İbn Fuddil Amiri ilə üz-üzə gələr. Həndəyə keçir, bağırır, kim cənnətə getmək istəyir? Kim cənnətə getmək istəyir? Sükut. Əmir ibn Əbdəvid deyir. Hə, əsr adı belədir, Əmir ibn Uddil Amiri. Ərəbdir və ikinci misli bərabəri yoxdur. Heç kim çıxmır. Allah yolunda şəhid olmağa bir adam yoxdur. Peyğəmbər bir neçə dəfə müraciət edir, kim bir kafirin şərindən bizi qurtarar? Heç kim çıxmır. Belə bir İraq tuturlar bu məsələdə. Hə, Salman çıxardılar, Miqdad çıxardılar, Əbu Zər çıxardılar. Niyə onlar çıxmadı, niyə yapışmısınız filan kəs filan kəsdən? Özürçülər də deyir də, niyə onlar çıxmadı, deyirəm. Onlar da qorxdur. Onlar kimdir Həzrətlərinin yanında? Onlar Həzrətlərinin heç atılan durnağı deyil. Salman kimdir Həzrətləri kim? Miqdad kimdir Həzrətləri kim? Miqdad ara əmrimdə bittir, amiri ara. Salman ara əmrim. Mömin ola bilər, amma Salmanın qolunun gücünə yüz gələ bilməz. Əmrimdə bittir, amirinin yarattığı xofa sinə gələ bilməz. Şəhid olmağa hazırdır. Salmanın bir qılıncla orada öldürülməsinin nə bilir var ki? Məqsəd başqadır. Məqsəd başqadır. Həzrət Əlidən başqa kim olursa olsun həmin meydanda Allah Rəsulunun nidasına cavab vermədi. Fəryadına cavab vermədi. Həzrət Əleyhisselam qalxır, şəksiz şübhəsiz ondan başqa heç kim bu ərəbdən misilsiz döyüşçüsünü məxlub edən tapılmır. Və Həzrət Əleyhisselam da gözləyən yox idi ki, axı o xarab, bu xarab, adı var, sanı var, filanı var, nə qədər medalı var. Həzrət Əleyhisselam şücaət əhli meyiddədir Həmzə. Həmzənin adı gələndə Allah ona rəhmət eləsin, Allah ona razı qalsın, Peyğəmbərimizin əmsi. Adı gələndə kafirlər türk kimi səhərlənirdilər Peyğəmbərə əziyyət eləyənlər, ona qaçır, ona qaçır. Əbu Talib adı gələndə
şücaət olub ki, ona görə peyğəmbərə dəyər olmayıb. Əbu Talibin qoşunu var idi. Yəni, xüsusi təyinatlı bir ordusu var idi Əbu Talibin ki, peyğəmbərə kim toxunsa, həmin qoşun Taifdən gələcək və gələkləri əzəcək. Şücaət olub. Həmzədi, Əbu Talibdi. Bunlar hamısı şücaət sahibi olurlar. Həzrət Əli əleyhissalamın onun evladlarıdır. Müslim ibn Əbi tək başına Kufəni vurur birbirinə. Vurur ya vurur. Əhl-i Beytdən də Əhl-i Beyt evladıdır. Bəni Haşimdəndir. Bunların şücaətinə şəkşif olanlar. İmam deyir ki, bizim məhəbbətimiz sizdə yoxdur. Narahat olun. Bizim məhəbbətimiz möminlərin qəlbindədir. Şücaət verib Allah-u Teala bizə ki, fəsahət verib bizə Allah-u Teala. Fəsahət nə? Fəsahət ərəb dilinin dilə aid olan bir mövmədir. Bəlağət, fəsahət. Bunun özünü xüsusi qıran belə deyilə təriflər var. İlmin bəlağəti və fəsahət. Bu nəyə xidmət göstərir? Qısa cümlə ilə qısası. Qısa cümlə ilə geniş mənanı neynəmək, ifadə etmək. O hüzur ki, var idi məclisdə iştirak edənlər, onlar dedilər, belə bir söz edilər axı. Ma qədər, ma yoxsa məqədər. Bu zaman uşaq nə bacarır. Minbər burada nəsəndə döyüş hərəkəti göstərmək içindir, ya kəlmə içindir. Kəlmə. Kəlməni də danışmaq üçün nə lazımdır? Mənalı, mənasız nəsə danışmaq, bunu eləyəcək çubuq. Mənalı danışdığın olacaq nə? Minbər. İmam deyir ki, bizdə fəsahət var. Fəsahət nədir? Fəsahət olur ki, siz mənim danışığımdan qısa danışacaq. Amma hər qısa sözümün nəyi var? Geniş mənası var. Bax, mən İlim tələbəsi olaraq, belə deyək də, Allah məni müvəffəq eləsə, hər bir iki kəlmədən olan imamın kəlmələri minnə Sıddiq, minnə Muhtar, minnə Əsədullah, minnə Seyyidət Nisa, iki-üç kəlmədən ibarət olan cümlələr, qısa kəlmələrdir. Hərəsinin də bir məclisli izaha ehtiyacı var. Yəni, İmam Zeynalabdin xütbəsi bütün şiyyə məzhəbinin əqidəsidir. Yəni, İmam Zeynalabdinin xütbəsi şiyyə kimdir? İmam Zeynalabdin əleyhissalamın Şamda söylədiyi xütbə, qısa. Yəni, bizim əqidəmiz budur. Bizim inancımız İmam Zeynalabdinin Şamda söylədiyi nədir? Kəlbələr. Yəni, İmamın danışığı budur. Və yaxud bəzi alimlər deyir ki, yox, fəsahət bu qəlbdən deyil, Quran və sünnəni başa düşmək üçün nə lazımdır? Dərin dilçiliyi lazımdır. Dilçilikdə şəxs nə olmalıdır? Dərin bir biliyə malik olmalıdır. Bu Quranilər haradan çıxdı ortaya? Tərcümələr. Tərcümə olmasaydı, bunların yolu nə idi? Bağlıydı. Quranda oxumuşam. Ha, necə oxudun? Axı sən ərəbdir bilmirsən, hədis bilmirsən, qramatika bilmirsən, filan bilmirsən, təfsir bilmirsən. Hər tərcümədən oxudun, bəs. Tələbə bu qadar oxuyur, bəs olmur. Amma bu bir ayada oxuyur ki, bu şəxsə nədir? Bəs. Xülasə. Quranı başa düşmək üçün elm bizdədir. Əs-səmaha, səmaha nə? Hüsnül mühəmmə, xoş rəftar, qapısına gələn, qarşıladığı insanla neynəmək? Xoş danışmaq, onu razı salmaq. İmam buyurur ki, səmaha bizdədir. İndi sonda deyəcəm, bu deyilənlərin heç biri xəlifə bu sifətlərə nə eləməli idi? Malik olmalı idi. Amma bu sifətlərin heç biri Yezidə nədir?
cəzanı gecikdirməyə deyilmə hey. Yəni, uşaq, hər hansı bir uşaq evdə cəzalandırılması bir iş görür. Atası, anası onu həmən anda neynəmir, cəzalandırır. Başa salır, səhv olduğunu deyir, amma cəza olaraq ona məktəb xərcliyi neynəmir, verir. Filan iş görəcəkdir, ona icazə neynəmir, verir. Bu cəzanı gecikdirmək nədəndir? Helimdən, həlimlikdəndir. Bu özü də mömində nədir? Olmalıdır. Əhl-i Beyt buyurur ki, helim bizdədir. Vaqtinəl ilm və ilm də bizdədir. Üsul kafidə səhih sənəd hədis var. İmam Baqir əleyhissalamdan da və İmam Zeynəl Abidin əleyhissalamdan da. Sələmə ibn Kuhey bir də ikinci şəxsin adı yanındadır. İki nəfərə imam müraciət edir. Şərq rəqal və qərb rəqal. İstər şərqə üst tutun, istər qərbə üst tutun. La təcidani ilmən sahihən. Səhih ilm tapa bilməyəcəksiniz, illa imam işarə edirsin əsən. Həmən bu şəxslər də aradan bunun sıradan birisi olmuyor. Arxasıyla gedənlər olur bu şəxslər. Belə deyək də, məzhəb rəhbərləri olurlar, əqidə baxımından. Bunların arxasıyla gedənlər olur. İmam bu şəxslərə deyir ki, nə şərqlər, nə qərblər, düzgün, səhih, elm tapa bilməzsiniz, məzhəb ki, biz əhl-i beytdə. Deməli, elm, helm, səmahə, fəsahə, şücaət, bir də mömin qəlbində məhəbbət. Həmən bu sifətlər imam deyir ki, Allah Taala bu nimətləri bizə verir. Bu bir, və fuddilnə və yeddi üstünlüyümüz var başqa alanından bir əhl-i beyt olaraq. Nədir? İmam buyurur, minnən nəbiyyül muhtar mühəmməd Peygamber olur.
kimi Həsən və Hüseynə sıbtan deyir. Bu ümmətin sıbtı nədir? Bizdən deyən Həsən və Hüseyn bizdəndir. Seyyidə Şəbab əhlin cənnət ağalarının əhlinin cavanlarının ağası bizdəndir. İmam bu 7 şeyi saydığından sonra buyurur. Fəmən ərifəni fəqəd ərifəni. Kim məni tanıdı, tanıdı. Yəni, kimlər sizcə bu qədər izah edir? Kifayət. Peyğəmbər onun babası olmuş. Cəfər Təyyar. Əliyim Nəbi Talib, Fatimi, Zəhra, Həsən, Hüseyin, Həmzə, bunun ailəsi imiş. Axı, bunlar kafir idi. Bizə demişdilər, bunlar nədir? Kafirdilər. Kafir babası, atası, əmzi, Həsən, Hüseyin, cənnət cavanlarının ağası, bunlar da oturdular meçiddə, Subhanallah, Subhanallah, cənnətə gedir. İmam deyir, mən ərifəni, ərifəni. Kim bu qədərlə məni tanıdı? Tanıdı. Həmən bu kəlmələrlə ki, imam elə bir qısa, icmali bir izah verir. Özünün və əhl-i beytinin kimliyini tanıttırır. Məqsədinə, məqsədə olur ki, bax, bu minbərə indi minbər adı gəldi. Bu minbərdə yalnız Allah və Rəsulu və onun təyin elədiyi şəxs neynəməli oturmalıdır. Və sifətləri də budur. Bu sifətlərdən və sadaladığım şəxslərdən ya Yezid sizdə var mı? Yox. Yezidin tərcümeyi hamını inşallah bir dəfə o rical kitablarından, biografiyanı araşdıran kitablardan gətirəcəm ki, kimsə ona belə deyək də xoş sifət verir. Nə sifətlər verirlər? Yaxşı şeir bilir, şair. Yaxşı, məsələn, qəzəl bilir. Meymun oynadı. Sonra pələng. Yəni, xoş deyilmiş. Və belə bir onun meymunun adının adı da Əbu Qeys. Ədim çağırmaq. Əbu Qeys, ona bir künəyə verir. Və bu meymunu da elə öyrədiklər, yaxşı at sürərlərmiş. Meymun, yaxşı at sürərlərmiş. Və ən veriymiş yanında olan, o insan cildində olan meymunlara ki, Əbu Qeys ilə yarışır. Əbu Qeysin atını keçmək olar mı? Qəti. Günah tövbə. Öz hamı bilərdə qalırmış ki, biləcək, bu meymun bizi neyləsə keçsin. Gör, insan insanlığını itirir. İnşallah o meymun məsələsini açıqlayacaq. Özü dəlilindən sonra. Deməli, bu qədərdən mən tanıyan onu tanıdım. Tanımayan da ardı var. Və mən ləm yə'rifni. Bəbtuhu bi həsədi və nəsədi. Əgər kim məni tanımadısa bu belə sözdən sonra, onlar üçün başqa bir izahını var. İmam buyurur, ənə İbn-i Məkkə və Mina. Məkkənin və Minanın evladı mənim. Ənə İbn-i Zəmzəmə və Safa. Bunları barmağına yığar. Məkkə Mədinənin evladı, Zəmzəm və Səfanın evladı. Deməli, Məkkədə belə bir qarşıdurma yaradır. Həcər və əsvət yerindən çıxır. Bu qəbilə deyir ki, bu taşı mən qoyacam yerinə. O qəbilə deyir ki, Həcər və əsvəti mən qoyacam yerinə. Üçüncü qəbilə çıxır, bir yox, bu bizim işimizdir. Dördüncü, beşinci, Həcər və əsvəti yerinə qoymaq üçün bir qarşılıqma durur, yaranır ki, hamı qılıncın nizəsini alır hələ, Kəbə evinin divarının ətəyində qan su kimi axacaq. Nə üçün nə olur? Həcər əsvədi kim qoysun ona? Peyğəmbər çıxır, deyir, cəmaat, niyə qanınızı tökürsünüz? Bax, bu mənim əvam, daşı qoyun bu əvaya, kim daşımaq istəyirsə o qəbilə rəislərindən yapışsınlar hərə.
ابتزل وارتدى أنا ابن خير من ابتعل واختفى أنا ابن خير من طاف فسعى توفى سيئا من حج ولبى حسب لبيك اللهم لبيك ديا Buradan bir mevzudur. Onun geniş izaha ihtiyacı var, kısasın. Kısa. İmam buyurmak istiyor ki, həc nədir? Sual, həc nədir? O həc, onu soruşur. Həc nədir? Çünkü, bəhərdən mənim ara gelir. Həc nədir? Salavat. Allah'a ve velisine biyetin tezelerini. İbadet. Demek ki kısası hac tohid demek. Tövbe. Hac ne demedi? Tövbe. Hacda nedir? Şəxs tohidi yaşayır. Bak dikkat edin. Bak deyende ki Mina'nın oğlu mənə Məkkənin evladı mənə, Səfa Mərvanın evladı mənə, Qılanan evladı mənə. Yəni, mən kimin soyundanam? İbrahim əleyhissalamla, İsmail əleyhissalamla, nəslindənəm. Mən onların evladıyam. Sizə həcci tanınan kimdir? Mənim ata-babamdır. Yəni, bizdən siz həcci tanımısınız. Biz olmasaydı, siz həcc nədir, neynəməli bilə bilməzdir. Hər bu əməlin özünün neyi var, hikməti var. Mina, Ərəfat, qurban kəsmək, təvaf eləmək və s. O həcdə nə əməl varsa, hamısı gedir dəyərlərinə də tohumdə. Yəni, şirkdən qırılıram, şirkdən uzaqlaşıram, yalnız nədir? Allahın, Allah və mən. Yəni, həc bu deməkdir. Allah və mən. Zikirlərə bax. Ləbbeyk Allahümme ləbbeyk, ləkə ləbbeyk. Ancaq Allah. Təvaf, qürbətən ilə Allah. Namaz, qürbətən ilə Allah. Səy, qürbətən ilə Allah, taqsir, qürbətən ilə Allah, ərəfat, qürbətən ilə Allah, mina, qürbətən ilə Allah, rəbir, cimar, şeytana daşatmaq, qürbətən ilə Allah, ilə Allah, yəni bütün əməllər nə içindir? Allaha yaxınlaşmaqsındır. İmam deyir ki, Məkkə və Mədinə, mina, zəmzəm, səfa, mərvanın evladı nədir? Rəmzi mənəm. Həc bütövlükdə mənəm. Yəni, məni tanımayan həcci deyə bilməz, tanıya bilməz. Sonra imam belə bir həqiqət açıqlayır. Oxumayacaq üstündən gedirəm, vaxtımız daha da. Qısa, tez. Peyğəmbərimizin meyracı məsələsi gəlir. Bir buraq üzərində İsra və meyraz eləyən mənim babam. Deməli, Şamda fəqət Həzrət Əli ilə İmam Hüseyin Əli ilə beyinlər yuyulmamış. Peyğəmbərin də əleyhinə orada beyin yumalar neyilmiş, gedirmiş. Məsələn, bir ölkə acan var, mən sizə bilmədiyiniz bir məlumat çatdıracam. Bilirsiniz nə var? Bu günləri məsələn 6-cı gün. Tomas babacan gözü hamı bilirdi bu gün 6-cı gün.
yaxın fəzilət qeyd edirik. Həzrət Əli əleyhissalamın fəqət burada iki kəlməni izah edəcəm, ondan da xətm edəcəm. Həzrət Əlinin haqqında buyurur ki, mən o kəsin evladıyam ki, Hacərə hicrəti, iki hicrət. Mən o kəsin evladıyam ki, neçə hicrət edib? İki hicrət. Bir hicrət bəlir, Həzrət Əli hara hicrət edib? Məkkədən Mədinə. Və Həzrət Əli, axı Həbəş, o ilk hicrət Həbəşə olanda, ilk müsəlmanların hicrəti Nəcaşinin yaşadığı vilayətə olub, Həbəş. Həzrət Əli olaraq ora hicrət eləmir bax, 100%-dan. Bəs ikinci hicrət nədir? İkinci hicrətin haqqında 4 rəy var. Onları bir-bir oxuyun və içindən hansı daha məqsəd yönlüdür, onu seçək. Birinci, Məkkədən Mədinə. Bunu bilin. İkinci hicrət isə Mədinədən Kufəyə. Deməli, Həzrət Əlinin birinci hicrəti hardan olur? Məkkədən Mədinə. İkinci hicrəti hardan olur? Mədinədən Kufəyə. Bəzən alimlərimiz bu hicrətə çox gözəl kəlmə istifadə edir. Birinci hicrətə deyilir hicrətin uğva, ikinci hicrətə deyilir hicrətin vilayə. Nübüvvət hicrəti Məkkədən Mədinəyə dəqiqliyə bax. Həzrət Əli hara hicrət edir? Peyğəmbər. Peyğəmbər bir hicrət haqqında kəlmələr qeyd edəcək. Hicrət kim olmalıdır? Yəni. Kim olmalıdır? Allah və Rəsulullah. Həmən bu hicrətə deyilir hicrətin nübüvvət. Nübüvvət hicrəti. Kim hicrət edibsə, Məkkədən Mədinəyə onlar hansı fəziləti qazanırlar? Nübüvvət hicrəti. Mədinədən isə Kufəyə olan hicrətə deyilir nə? Vilayət hicrəti. O hicrət deyilən isə nədir? Vilayət hicrətinin savabını deyir, qazanır. Bu birinci. İkinci hicrət. Deməli, belə götürülür ki, Məkkədən Mədinəyə bir də Şi'bi Əbi Talib. Əbu Talibin Şi'binə, Şi'b yerdir. Deməli, Məkkə müşrikləri Peyğəmbərimiz, Peyğəmbərliyin çatdırdığı, haqq olduğunu sübut elədi, sözə söz çatdıra bilmədilər, Peyğəmbərin Quran ayələrindən müqabilində kəlmələr deyə bilmədilər, başladılar iqtisadi mübarizəyə. Yəni, Peyğəmbərə iman gətirənlərə heç bir şey satılmasın, Peyğəmbərə iman gətirən şəxslərdən heç bir şey alınmasın, Peyğəmbərə iman gətirən şəxslərə ailə qurmağa şərait yaradılmasın, olmaz, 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 belə bir iqtisadi hal yaradırlar. Peyğəmbərə iman gətirənlər, Peyğəmbərin izni ilə hicrət edirlər hara? Əbu Talibin deyək, mülkünə, bağına, şirə. Bax, diqqət edin, məlumat var, tarixi məlumat. Həzrət Əli əleyhissalam Peyğəmbərin yerində neçə dəfə yatır? Bir dəfə. Məşhur budur ki, Həzrət Əli əleyhissalam Peyğəmbərin yerində neçə dəfə yatır? Bir dəfə. Deməli, Hakim Nişaburi səhih sənədlə, yəni Hakim Nişaburi deyir səhihdir, Buxari deyir səhihdir, Müslim deyir səhihdir, Zəhəbi deyir səhihdir. 4.
Demek ilk defa özünü Allah'a satan kim olur? Hz. Ali olur. Peygamberin paltarı giyindi ve onun yerinde ne yaptı? Yattı. Hakim Nişapuri 4 böyük alimin tasdikiyle sahih senedleri getirir ki Hz. Ali Aleyhisselam Peygamberin yerinde yattı, Peygamberin paltarını giyindi. Bu bir meşhur. Gayri meşhur tarihi fakt da var ki nöbeyi bir defa Hz. Ebu Talib nöbe olarak evladı Hz. Ali Aleyhisselam Peygamber Ebu Talib'in şehrinde muhasirede olanda Mekke müşriklerinden Peygamberin hayatını korumak için birinci defa orada Hz. Ebu Talib sonra Hz. Ali Aleyhisselam Peygamberin yattığı yerde ve onun paltarında ki Peygamber yattı. Hücum olsa, suikast olsa kim öldürürsün? İçinden değil. Ebu Talib ve evladı. İlk defa orada. 3 yıl Peygamber hemen yerine iktisadi muhasirede oldu. Ve hemen o muhasirenin zayıflamaması, hemen o muhasirenin güçlü kalması Hz. Ebu Talib ve Hz. Ali'nin Peygamberi koruması. Demek Ebu Talib'in şehrine 2. hicrette Mekke'de Medine. Ve sonuncu Taif denen yer var. Taif. Peygamber Mekke'de görür ki onun davetine cevap veren yoktur. Peygamber isteyip davetini geçiştirmesin. Mekke'den kenara çıksın. En münasip yer bilir Taif. Taif'e hicret edeyim. Peygamber, Hz. Ali Aleyhisselam ve Zeyd ibn Hâbise. Ve bu iki nefenin de yaşı az olur. Hz. Ali'nin de yaşı az olur. Zeyd ibn Hâbise'nin de yaşı az olur. Peygamberle bir yerine hicret edirler Taif'e yer adıdır. Orada Peygamber davetini ilan edir ki, ben Allah tarafından Resulam, gelmişim sizleri zulmetlerden nura çıkarmaya, benim davetimi kabul ederseniz faydanız budur, redd ederseniz göreceğiniz zarar budur. Taif ehlinden Mekke ehlinin o bir yüzüymüş. Nice Peygamber orada eziyet gördü, hemen eziyeti de orada Peygamber eğilsin gördü. Uşakları övgedirler, kadınları övgedirler ki Peygamber'e neynesinler, taş atsınlar. Hemen Peygamber'in canlı siperi 2 nefer oldu. Zeyd ibn Hâbise, bir de Hz. Ali Aleyhisselam. O taşları onlar bedenleriyle neyirdiler, koruyordu. Bazı tarihi alamaklarda gelir ki bu hicret 10 gün çekip, bazılarında 1 ay. Eğer eski nerede olur olsun, en mühim birinci hicret ara olur, Peygamber'le bir yerde Zeyd ibn Hâbise Taif'e gidiyorlar. Mekke'ye kaydılar. Mekke'den de ara hicret olur. Medine'ye hicret olur. Demek bu hicretler arasında böyle diyelim de en önemlisi alimler çok önem verir birinci. Mekke'den Medine'ye, Medine'den daha ara Kufiye. İmam Zeynalabdin Aleyhisselam deyəndə ki, mən o kəsin evladıyam ki, Hacərə hicrət edib, 2 hicrət edib, 2 hicrətin mənası nədir? Budur. Və sonuncu izah, İmam buyurur ki, Ənə İbn-i Mən darabə beynə Rəsulillər bi seyfeyn. Mən o kəsin evladıyam ki, Allah Rəsulunun qarşısında 2 qılıncla Hemen bu 2 qılıncında bir neçə izah var. Birinci izah budur ki, Hz. Ali'nin Peygamber sağ olarken çektiği qılınc, hemen o qılınca deyirlər tənzih. Bir de Hz. Ali'nin
Həzrət Əlinin o döyüşü nəyin uğrunda idi? Quran tamamlansın. Quran tamamlandı, nazil oldu. Bu birinci qılınc, ikinci qılıncdan peyğəmbərdən sonra Quran nə deyir? Təbir budur. Quran nə deyir? Məsələn, Xəvaricdə Həzrət Əlinin döyüşü nəyin üstündə idi? Yeah.
İmam Zeynalabdin Aleyhisselam deyəndə ki, mən o şəxsin evladıyam ki, Peygamber huzurunda iki qılıncdan vuruşub və mən o şəxsin evladıyam ki, iki hicrəti meyir, hicrət edir. Həmən bu kəlmələr, yəni izah eləsək, hərəsindən yarım saat, bir saat vaxt lazımdır. İmam 70 ədəb bu tərzdə fəzilətləri Həzrət Ali haqqında Şam əhlinə deyir, sonra buyurur, Zakə Cəddi Ali ibn Əbi Talib. Bu 70 sifət ki, fəzilət ki, sadaladın, hamısı baban Həzrət Əlinin sifətləridir. Yezid görür vəziyyət ağırdır. Bu belə getsə, aləmi qatacaq bir ürünə. Şam ərşini çevirəcək. Gracias.